Bakı jurnalının ingilis dilli versiyası ölkəmizi xarici də daha yaxından tanıtmək baxımından önəmli əhəmiyyətə malikdir. Jurnal oxucuları Azərbaycanın zəngin tarixi, mədəniyyəti, incəsənəti, gözəl ələnələr və mətbəxi ilə məsəl ingilis dilində tanış edir. Bakının ingilis dilində ilk nəşrinin paytaxtımızda baş tutan təqdimat mərasimində Azərbaycanın birinci xanımı Mehriban Əliyeva, Heydər Əliyev fondunun vitse-prezidenti, jurnalın təsisçisi və baş redaktoru Leyla Əliyeva Arzu Əriva, tanmış mədəniyyət və incəsənətin xadimləri müntəzəm rəsmi şəkildə iştirak ediblər. Yüksək filoqrafik səviyyəli Bakı jurnalının rus dilində hazırlanan ilk sayı 2007-ci ilin dekabrında Moskvada təqdim olunub. Böyük oxucu auditoriyasına ünvanlanan jurnal qısa zamanda Azərbaycan haqqında dolğu materiallarla oxucularda böyük maraq oyadı. Bu il oktyabr ayında Bakı jurnalının ingilis variantı işə düşdü. Fondun nəşriyyatı ilə emantaşlıq çərçivəsində nəşr olunan jurnalın Londonda, daha sonra Moskvada təqdimat yerasına keçirilib. Jurnalda Azərbaycanın müasir inkişafı və beynəlxalq aləmdə tutduğu nüfuzlu rol, ölkəmizdə həyata keçirilən mühüm layihələr, geniş turizm imkanları və Azərbaycanlıların müasir həyat tərzi, xalqımızın gözəl xüsusiyyətləri də ingilis dilli oxuculara çatdırılır. Rübədə bir dəfə nəşr edilməsi nəzərdə tutulan jurnal Azərbaycanın dünyanın istənilən küncəsində oxucuya daha yaxın, daha doğma olmasına kömək etmə baxımından əhəmiyyətli rol oynayır. Təqdimat mərasimini Heydər Əliyev Fondunun vitse-prezidenti, Bakı jurnalının təsisçisi və baş redaktoru Leyla Əliyeva açdı. Hörmətli qonaqlar, əziz dostlar. Mən sizi ürəkdən salamlayıram və bu axşam sizi görməyə çox şadam. Bu gün biz sizə Bakı jurnalının ingilis versiyasını təqdim edəcəyik. Yəqin ki, bilirsiniz ki, Bakı jurnalı 1904 ildə ki çap olunur. Bu qısa zamanda Bakı jurnal hörmət və maraq qazanıb. Jurnalda Azərbaycanın tarixi, mədəniyyəti, dünəni və bu günün haqqında maraqlı materiallar təqdim olunur. Azərbaycanı dünyaya daha geniş tanıtmaq üçün biz jurnalın ingilis versiyasını hazırlamışıq. Mən az edirəm ki, yeni ingilis dili Bakı jurnalı uğur qoysun. Dear friends, uh, I'd like to Leyla Əliyeva qeyd etdi ki, jurnalın müəssisəli versiyasının təqdimatının dünyanın bir çox iri şəhərlərində keçirilməsi planlaşdırılır. Bu jurnalın baş redaktoru layihənin reallaşmasında əmək olan Kondensat çap evinin işçilərinə xüsusi təşəkkür etdi. Jurnalın kitablarının nəşr olunan Tom Creek və Jazz Press-ə minnətdarlığını bildirdi. Leyla Əliyeva oxucuların jurnaldan zövq alacağına ümidvar olduğunu söylədi. Jurnalın beynəlxalq versiyasının təqdimatını hələ dünyanın bir çox iri şəhərlərində keçirmək planlaşdırılır. Bakı məqazini və bu jurnalı Azərbaycan biz zəngin mədəniyyətini, gədim tarixini və əjaskar təbiətini təbliğ etməyə yardım edəcək. Səmimi qəlbdən ümid edirəm ki, bu yeni beynalığa verilsə 4 il öncə Moskvada 2007-ci ilin dekabrında yaradılmış bu stili də versiyaya qədər uğurlu olacaq. In Moscow in December 2007. Leyla Əliyeva, "Mərasimdə çıxdıqdan sonra nəşriyyat evinin şef redaktoru Dario Sanay, fəaliyyət dəvət olunduğuna görə Leyla Əliyevaya təşəkkürünü bildirdi. Bakı jurnalının artıq Nyu York, London, Paris və Roma kimi dünyanın bir çox iri şəhərlərində satışa çıxarıldığını bildirən Dario Sanay, bu nəşrin ölkəmizin incəsənəti, mədəniyyəti və ümumiyyətlə Azərbaycan haqqında daha dolğun məlumat almaq nöqteyi-nəzərindən əhəmiyyətini vurğuladı. O, Bakı jurnalının bir çox digər nəşrlərdən tərbiyə olaraq yeniliklərin mənbəyi olduğunu söylədi. Bildirdi ki, maraqlı məqalələrlə və müsahibələrlə bərabər Jurnalın səhifələrində tanınmış fotoqrafların işlərinə də rast gəlmək mümkündür. İlk dəfə Leyla Əliyeva Londonda kondens çap evinin Bakı jurnalının İngiliscə versiyasının çap olunmasına dair müraciət edəndə bu fikir bizi valih etdi. Eyni zamanda bu bizim üçün də yeni bir təcrübə idi. Nəticənin necə olacağını bilmirik. Leyla Əliyeva bizə ağıllı, <laughs> müasir, yaradıcı, dünyanın bir çox ölkəsində səyahət etmiş insan və artıq uğur qazanmış Bakı jurnalının rus dilində versiyası olan Baku Magazine. İlk dəfə bu layihəyə dair fikir mübadiləsi aparanda mən çox həvəsli idim. Leyla Əliyevanın bu jurnalla dair dialoqları yaradıcı və qəbağıdır. Təqdimat mərasimində Heydər Əliyev fondunun Azərbaycan haqqında hazırladığı yeni reklam çarxının qısa variantı nümayiş olundu. Dilləmədi, gözəl vətən, bir söz gəlir ürəyimdən. Azadlığın keşdi ilə sən güləcəksən hər bir zaman. Azərbaycan, Azərbaycan. Qonaqlar müasir incəsənət muzeyində paytaxtımız haqqında Bakı jurnalının səhifələrini bəzəyən foto sərgi ilə tanış oldular. Tom Craig və Giles Price-ın obyektivinin hədəfi Bakının həm qədim, həm də müasir tikililəri oldu. Yeri gəlmişkən Bakının səhifələrini bədii foto sahəsində peşəkar mütəxəssislərin işləri bəzəyəcək. Bu isə heç şübhəsiz ki, jurnalə olan marağı daha da artıracaq. 4 ildən bəri oxucularla görüşən Bakı jurnalının hədəfi bəllidir. Azərbaycanı bütün maddi və mənəvi sərvətləri ilə dünyaya tanıtmaq. Dünyanın bir çox ölkələrində yayılması nəzərdə tutulan Bakı jurnalı ənənəvi konsepsiyasına uyğun olaraq səhifələrində şərq ilə qərbün qoşağında yerləşən ölkəmizin qədim tarixindən, zəngin mədəniyyətindən, əsrarəngiz təbiətindən söz açır. Azərbaycanın dünya şöhretli sənət adamları, rəssamlar, yazıçılar, bəstəkarlarla bərabər sadə insanlar da jurnal materiallarının qəhrəmanı olur. İngilis dilində çap olunan Bakı jurnalının təqdimatı Parisdə, Romada, Berlində və Nyu Yorkda keçiriləcək.